olunması ilə bağlı, şikayətin qəbul edilməsi ilə bağlı heç bir müddət və yaxud ki, başqa bir problem yaradır. Heç bir müddət yox, üç gün ərzində şikayət edə bilər. Sabah o şikayəti təqdim edə bilər. Əlbəttə edə bilər. Tarif seçiş komissiyası. Təbii. Və siz mətbuatın qarşısına deyirsiniz ki, əldə edə bilmədiyimiz 6 məntəqənin və şəhərlərin də götürə bilərsiniz. Heç kəs sizə qadağa qoya bilməz. Bu seçki məcəlləsinin tələbidir. Seçki məcəlləsinin tələbini pozmaq, qayda pozmaqdır. Bəs bu günə qədər niyə verilməyib? Gördüm, bax, dünən gəliblər, təqdim edib. Seçki axşamı, seçki axşamı biz və bizim müşahidəçilərimiz israrla, mədəni şəkildə tələb ediblər ki, dairi məntəqə seçki komissiyasının sədrlərinə tələb edirlər ki, seçki məcəlləsinə uyğun olaraq zəhmət olmasa bizə tərtib olmuş protokolun bir ədəd möhürlənmiş və imzalanmış nüsxəsini verin. Niyə verilməyib bu günə qədər? Siz eyni sualı orada zalda da verdiniz mənə. Mən sizə dedim, siz o müşahidəsiniz onu götürməliydi. İsrarlı olmalıydılar ki, onu götürsünlər. Polis hücudlər məntəqədən uzaqlar. Əgər elə faktlar varsa, bəli, mən takdir Pekuan sakit olacaq, zaman oğlansan, əsəblərin yeri sən güclü olsun. Əgər faktor olursa, bu qanun pozuntusudur. O qanun pozuntusuyla da bağlı şikayət edilmə hüququ var və o da müvafiq orqan, yəni dairə seçki komissiyası, mərkəzi seçki komissiyası tərəfindən qanunu qiymətləndirəcək. Əgər bu fakt varsa, bunu faciə çevirmək lazım deyil. Qanunsuzluq olubsa, onu həll eləmək lazım. Böyük bir faciədir. Ondan sonra böyük bir faciədir. Ondan sonra da hansısa qanun pozuntusu olacaqsa, müvafiq qiymətli seçki komissiyaları faciə ondan ibarətdir ki, sabah bizim 29 saylı sabah seçki dairəsinin nəticələrinin ləğv olunması ilə bağlı ərizəni təqdim etmək üçün son günüdür. Və bizim əlimizdə 8 məntəqənin protokolları yoxdur ki, biz onları da araşdıra bilərik. Bizə elədimsiniz, siz savolları alacaqsınız və şikayətinizə əlavə edəcəksiniz. Gün ərzində mən araşdırmalıyım onu. Alan kimi nə hansı formada deyirsən, biz sənə kömək eləyək ki, sən onu tez araşdırıb təqdim edəcəksən. Mən sizə deyə bilərəm. Bəli. İndi gəlir. 9 fevral axşamı bizə verilməli olan protokolları zəhmət olmasın. Bu axşam verilsin. Düyün 11-i mənə deyirsiniz ki, 9 fevralda bizim mənə bunu deməliyik. Mən deməli deyiləm. Kimsə sizin qaydanı pozubsa, bu sizin demək deyil ki, ona haqq qazandırmalıyıq. Mən deməli deyiləm. Onun qaydanı pozmasının qarşısını almaq hərəkətlər eləməliyiz. Onun da biri siz olmalıydınız. Hələcə hərəkət eləməliydiniz. Etmirsiniz, indi gəlib kimsə günahlandırırsınız. Mən etməli olduğumu etmişəm. Mənim müşahidəçilərim etməli olduqlarını ediblər, tələb ediblər. Sizin seçki komissiyası üzvləri. Bizim yox. Sizin 29 sayılı dairə seçki komissiyası. Dairə kimə tabe edir? MSK-ya tabe edir. Bizə tabeçilik yoxdur. Ayrıca komissiya da. Komissiya, dairə seçki komissiyası hansı ki sizə məruz edir, sizə verir protokolları. Bugünə qədər vermirlər. Onlar öz üzərinə düşən vəzifəni icra etmirlər. Siz də gəldiniz, onlar bizə böyük dediniz də, elə deyil mi? Onlar seçki məcəlləsinin tələblərini pozublar. Biz nə etməliyik? Biz fiziki güclə orada protokol ala bilmərik amma. Siz rəsmiləşdirin ki, belə hal rəsmiləşdirmişik. Bizə onu təqdim eləməzsiniz, biz tədbir görürük. Və siz tədbirdə görəcəksiniz. Heç kimi şikayət yoxsa... Bir dəqiqə, zaman oğlansın, biraz səbirli ol. Sən hələ çox uzun mübarizə yol aparacaqsan, indən belə əsəbi olma. 27-ci kisim demək, bütün kliplər, hansılar ki, sosial şəbəkələrdə yayılıbdır, onlar hamısı tərəfimizdən araşdırılacaq. Qanundan müvafiq tədbirlər də görüləcək. Kim narazı qalsa, ondan sonra onun şikayətinə də, onun fikirlərinə də qulaq asmağa alır. Faktlar da araşdırılır. Subyektiv məsələ deyil, obyektiv məsələ. Araşdırılır bütün faktlar. Hansı faktlar araşdırılır? Onda niyə prezident deyir ki, şəffaf keçirir? Sizə əsaslar var, nəyə başlayırsınız? Sizə əsaslar var, deyil. Kim deyir ki, şəffaf keçirir? Deyil, göstərir ki, video var. Hansına biz baxırıq da, ben dedim axı, 300-ə qədər artıq. Evinizdə baxmayın, ne iş görmüyor? Biz iş yerində baxırıq da, gəlin çıxa yuxarı, mən sizə göstərim, gəlin gedək. Baxıb deyirsiniz ki, bu bir yarımçılığa var. Belə deyil, belə yarımçılığa. Eləyənə ayıb olsun, başqa işin demirsiniz ki. Nətə? Başqa nə deyirsiniz? Keçən dəfə 39, bir dəqiqə buna var. Bir dənə bələdiyyə seçkilərində 39 məntəqə seçki komissiyası nəticələri ləğv olur. Bir də adam istintaq edər. Bir dəqiqə, bu tavan oğlan cavab verim ya sizə. 39 məntəqənin nəticələri ləğv olundu. 12 seçki məntəqəsi buraxıldı. Seçki məcəlləsində də bu cür tədbirlər nəzərdə tutulur. Amma MSK-nın saytında hamısı təsdiqlənmiş. Xeyr. Mən bələdiyyəni deyirəm, indikini yox. İndikilərində bizim 20 gün vaxtımız var ki, araşdıraq, qiymət verək. Və bu seçkidən keçən 20 gün ərzində ki, araşdırma. Bir dəqiqə qulaq as. Hələ mən danışıram. Danışırsa boş yerdən danış, üzr istəyirəm. Araşdırmadan əsasları yoxdur. Yəni araşdırmadan prezidentə də məruzə eləmiş. Bir şey var. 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 Bir şey var.
Bu adam verən icazə ver jurnalistin sualına. Özür çəkəcəm, baxın. Yax, bax. Gəlin yuxarı gedək. Əsas yoxdur. Deyir əsas yoxdur. Necə əsas yoxdur? Hadi güzel. Gəlin gedək yuxarı. Ay müsavat. Orada siqaret çəkmir. Gəlin gedək yuxarı. İndi orada yer var sizə qabulla veya. Hamımızda müzakirə aparaq. İndiyə kimi biz MTK sədrini zahat almışıq, dindirmişik. Hala bizim indi başta bütün protokolları qəbul edirik. Də qardaş. 2 gün ərzində 48 saat ərzində biz protokolları qəbul eləməliyik. Və sizin şikayətlərinizi qəbul edirik. Harda bir qanun pozuntusu varsa onun haqqında tədbir görməliyik. Bizə imkan verməyə siz işləyək. Və hələ bu gün hələ içəridə dairə seçki komissiyaları protokolları tələb oldu bir dəqiqə. Bir çox məntəqə. Əlbəttə olur. Mən sizə deyim, yaxına gəl deyim, sən də qulağa çək. Yox. Bizə də gəl. Bir çox indiyə qədər dairə seçki komissiyasının sədri həbs olunduğu vaxt olub. Yox, indi hələ araşdırma gedir. Necə? Adam cinayət işləyib, hələ istintaq tələb olunur. Bizə ilə gəlir də. Yox, adam cinayət işləyib. Hansı eləyib onu? Nə? Videolar var orada. Harda? Polis adam döyür. Həmin polis istintaq tələb olunub. Ay, qalan biz araşdırırıq. Nə araşdırırsınız? 20 gün araşdırma vaxtımız var. O hansı dairədə? Mən bu dəqiqə kimisə döysəm 20 gün içində mən tutulacam. Məsələn, həmin dəqiqə aparılacam. Yox, həmin dəqiqə aparılacam. Hə, ondan niyə o adamları döyənlər hələ də sinə qədər? Kim iddia edir ki, orada adam döyüblər? Jailə Məryəm döyülüb. 2 nəfər polis bir dəfə müşahidəsini başın divara çırpıb. Kim görür onu? Videosu var, necə? Ya, onu videonu göstərin, hər tədbir görək də. Hanı o video? Mən status yazanda həmin dəqiqə çağırmağa bilirsiniz, özünüz açıb baxamırsınız bir də şeyə. Gəl baxaq da videoyu da göstər mənə ki, orada kimi döyüblər? Arqumental aç bax. Gəl gəl. Gəlin gedə yuxarı. A bir-bir bulağı bizə göstərmir. Sənə dedim axı nömrəmi də verdim. O mən atmışam. İndi baxmaq istədiyinizə bax göstərirəm. Gəlin gedə yuxarı. De. De mənim. Buyurun, buyurun baxın. Buyurun baxın. Buyurun. Dedim axı mən nömrəmi də verdim. Sənə atmışam. Atmışam. İndi döyülən videonu izi göstərirəm. Baxın. 215-ə qoy. Hə. Qalsı dairədir. Lan 276-cı. 76 seçicidir. 76. Bax görürsünüz orada. Kifayət qədər qanun pozuntuları var və mərkəzdə səbəb olunub. Tamam araşdırma gedir. Sən təhsilin nədir? Hə, ali təhsil. Hansını? Bakıda bilirsiniz. Nə hansı fakültədir? Şərqşünaslıq fakültəsi. Oy, soğuş şərqşünaslıq sən biləsən ki, hadisəni araşdırmamış ona qiymət vermək olmaz. Hadisən bir də adam istintaq tələb edib soruşmusunuz ki, sən nə iləmsən? Biz üstündə qapın qan deyil yaptı. Üstündə qorqarı bilirsən. Sən ali təhsilin var adı. Siz nə özəyisiniz? Siz məsələn, siz məsələn necə? Mən mərkəz seçki komissiyasında iş görürəm. Seçkilərə aparır, seçki. Seçkilərlə bağlı yuxarı dairələrə və aşağılara hesabat verir. Aşağıya biz hesabat vermirik, biz xalqa hesabat veririk. Özü baxıb ki, aşağı alandı. Sən fərqli, biz sizə xahiş edirəm, kimin nə şikayəti varsa gəlsin yuxarıya bir yerdə araşdıraq. Gəlin, bir mağaza gəlsin. Bəy. Siz düşün aşağı buradalar. Dair nə idi? Rəsiyyə yuxarıda ümumiyyətlə üzr istəyirəm. Biz səndən müzakirə elədik, sən 14-cü dairədən dönsən. Hansı partiyanın təmsilçisisən sən? İndi sənin nə problemin var? Mən fikir bildirəcəm. Ha, donur. Ümumiyyətlə, bu müəllim, bu müəllim, səksətəlidir. Bir çox məntəqə sədrləri sən hansı mətbuat orqanı? Azad sözün jurnalist Əvəz Hafizli. Bir çox məntəqə sədrləri, bəli, Əvəz Hafizli mənəm. Məzəhər Pənahovunda istifasını bugün tələb etmişəm, el əzmində. Harada istifasını? Hər yerdə, bugün Bakın mərkəzində də tələb etmişəm, çünki elə saxtakar Mərkəz Seçki Komissiyasının sədri bizə lazım deyil. Bu günlər, dünən ayın 9-u günü bir çox məntəqə sədrləri jurnalistlərə təzyiq göstərir. Məntəqə sədrləri jurnalistlərə hücum çəkdi. Tək yox. Hansı dairədə, hansı məntəqədə döyüldü? Hansı məntəqəsində döyüldü? Xahiş edirəm, yazın, verin, qoy onu biz araşdıraq. Daxili İşlər Nazirliyinin yüzçü xidmətindən bildirdilər ki, oradan özləri zəng eləmişdilər ki, Mərkəzi Seçki Komissiyası bu işlə məşğul olacaq. Bəli. Artıq 3 gündür Mərkəzi Seçki Komissiyasından zəng alınıb mənə deyilməyib ki, ay jurnalist, səni döyüblər, sosial mediada bu qədər müzakirə olunur. Buyurun, yazın, verin, ərizənizi biz araşdıraq. Bəs sizin işiniz nədir? Bəli. Siz sosial medianı izləmirsiniz, bəs niyə deyirsiniz ki, seçkilər şəffaf keçirilib, bu boyda saxtakarlığı örtbasdır eləyirsiniz? Bitirdin mi sözünü? Bəli, bitirdim, buyurun. Sosial medialarda nə qədər seçkiyə
aid kliplər varsa, çəkilişlər varsa, müzakirələr varsa, hamısı bizim diqqət mərkəzimizdədir. Bəs niyə lazım tədbir görmürsünüz? Qanun bizə saxta bültenlərlə seçilən deputatları təsdiq edirsiniz, namizədlər siz təsdiq edirsiniz. Mərkəz seçki komissiyasının rəsmi səhifəsində gedib. Siz axı yalan danışırsınız burada. Siz yalan danışırsınız. Nəyi yalan danışırsınız? Çünki Mərkəz seçki komissiyası saxta bültenlərlə seçilən namizədləri təsdiq edir.